Aksu'da zibil qutusuna döl atan qadın saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regiona qrupunun baş inspektoru polis baş leytenantı Mahir Mənsimov bildirib. Onun sözlərinə görə daxil olmuş məlumatla əlaqədar həmin əraziyə baxış keçirilib və döl oradan götürülərək ekspertizaya göndərilib. Keçirilən tədbirlərlə həmin qadın müəyyən edilib və o Aksu rayon polis şöbəsinə dəvət olunub. Qadın bildirib ki, döl 3 aylıq olub. O, izahatında səhhəti ilə əlaqədar uşaq dünyaya gətirə bilmədiyini və ailəsinin də razılığı ilə bu yola əl atdığını bildirib. Faktla bağlı polis şöbəsində toplanmış materiallar hüquqi qiymət verilməsi üçün prokurorluğa göndərilib. Yevlaqda orta məktəb müəllimi xəstəlikdən vəfat edib. Qalatevinin məlumatına görə Yevlaq rayonunun 8 saylı orta məktəbinin müəllimi Nahidə Məmmədova bugün vəfat edib. Allah rəhmət eləsin.